Salam, hər vaxtınız xeyir olsun. Biz bugün boiler sistemi olan isti su gəlir, amma isti gəlmir. Bu nədəndir? Boilerimizin bildiyiniz kimi giriş və çıxış spiral formasında borusu var. O boruyla belə desək padaça girir, abratka qayıdır, devr edir ki, boilerin içinin isti suyunu qızdırsın. Və o tutulduğuna görə boilerimizi qızdıra bilmir. Biz hal-hazırda yerimiz dardır. Aparatımızı qoşmuşuq və boilerin xəttinə ətrafları bağlamışıq. Boileri yürüyük hal-hazırda və aparatımıza təxminən 1 litr su əlavə etmişik. İndi isə dərman əlavə edəcəyik. Dərman, hər dərmanı döşmək olmaz, gördüyünüz kimi artıq görünür, qoy belə açıq şəkildə çəkin. Dərman artıq gördüyünüz kimi boiler xəttinin necə açılmasını tam aydın göstərir. Təxminən 10 dəqiqə bu proses davam edəcəkdir və gördüyünüz kimi şlanqlar qapqara qaraldı və devriyə necə gedir görürsünüz. Aparatımızı qoşmuşuq, boilerə vermişik birbaşa və boilerin girişini bağladıqda su gördünüz kəsildi. Bu vəziyyətdə şlanqların çək yanında. Bollerimizi qızdıracaq turbanı devr içində yumruq formada qalxan turba tamamilə tutulmuşdur. Şlanqlar artıq qapqaradır. Və bir 10 dəqiqədən sonra isə tam açılacaqdır. Bu kimi problemlər kimdə olarsa bizimlə əlaqə saxlaya bilər. Bildiyiniz kimi biz radiator sistemini, stifol sistemini və hər birini, boiler sistemini, kombinin, plaka esenjorunu, hər birini yürüyük. Bu kimi problemlər olarsa bizimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəmiz videonun altında şərh bölümündə var və
Nömrələrimiz eyni olaraq 055, 050 və 070. 614, 44, 64 bizimlə əlaqə saxlaya bilərsiniz. Artıq tam yüyüldü. İndi isə aparatı, dərmanlı suyunu boşaldırıq. Baxın ki, əpli suyu görüm nə vəziyyətdə oldu. Gördüyünüz kimi yudük, açdıq, qapqara, ərpli suyu təmiz yudük və indi sabah soka su əlavə edib, suyu durlayıb, dərmanlı suyu axıdacaq. Bu kimi problemlər olarsa, bizimlə əlaqə saxlaya bilərsiniz. Allah amanında qalın bu qədər.